demişəm ki, bu territoriya mənimdir. Bu xəttdən o tərəfə gəlmə. Gəlib mənim ölülərimə gizgin şeylər oxuma, cadı eləmə, küf, puf. Mənimdir, buralar mənimdir. Başa çıxın, çıx, çıx bayra. Sən haradan gəlib girmişsən mənim territoriyama? Sən gəlib girmişsən mənə? Sən gör. Heç vaxt, sən girmişsən. Sən çıx buradan. Ayıbdara, ara nə oldu bana? Yeki kişisiz, aksakkar adamsız, kimiz də mollasız. Dava edirsiniz. Ayıbdara, dava vaxtıdır. Hə? Dava vaxtıdır. Aa, nə dava? Mən deyirəm. Bax bu kərtənkələ başdı. Mən judoya getmişəm, karateyə getmişəm. Heç kim gəlməsin. Deyəm, xarab deyə deyəm. Bu davaya girişənə pis söymüş bax. Heç kim girişəm. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Bu davaya girişəm. Ölüm, Allah'a ölüm. Bəsdirin, bəsdirin, aksakal. Vay, ay kişi, utanmırsınız ə, bu aksakal kişilərsiniz, bana bunu dam edirsiniz. Şəmi, gəlib girib mənim ölülərimə oxuyur, şeylər oxuyur. Hacımlar, onlar mənlikdir, mənlik gəlməsin. Sən heç bilmirsən, sən oxuya bilmirsən. Su, hədi, yavaş. Hədi, yaxşı da aksakal. Aksakalını, sakalını bu qədər yarışdır da bu. Şəmi, bir də görürəm ki, bir-birinə də tap. Hədi, səni, eşdirsən, hə, necə bölüşdürmüşük? Burdan o tərəfə sənindir, bu tərəfə də axsaqqalın. Bəli, gəlməsin, gəlir mənə taftalıyı azıq verir, ayağın qoyur qaçır. Şöşü, sabahdan burdan bir dənə sərhət çəkirsən, başa işdün. Sağ, sığa, bax azan, sən bir avr eləyəcək. Belə şey olar, hə? Biz gedib qəbristanlıq götürmüşük, bunun bu qədər arendası var, mən aylıq bu qədər arenda verirəm. Şöşü, sən bu belə şeyləri nəzarət edir, hə? Klient gəlib mənə şikayət edir ki, ayə sənin qəbristanlığında nəm servisin zəifdir, nə bilim, molla pis-pis işlər görür orada, nə bilim, daş sexində işləyənlər belə eləyir, moykada işləyənlər belə eləyir. Hə, olmaz, ey, belə, olmaz. Bütün bunların hamısı nəzarət eləmək lazımdır, biz zahamata yaxşı, qəşəng servis göstərməliyik. Bu birisinə bax hələ. Adını molla qoyub, ay, aqsaqqal, gedib obrisi molla ilə heç sənə yaraşar dava eləyirsən, nə bilim, əlbəyəxə çıxırsan, şilli atırsan, kubiki götürüb başına çırpırsan, yaraşar. Kim də molla? O da molla, elə mollalar. Bütün günü gəlir qəbirlərin üstündə ərəb dilində anekdotlar oxuyur, gizgib şeylər oxuyur orada, elə mollalar, hə? Hə, aqsaqqal, güya sən nə oxuyursan, sən də gedib Füzulinin qəzəllərini oxuyursan, hə? Zato, məndə heç olmasa ağlamalı şeylərdir, anikdat gülməlidir, qəbirsanlıq gülmək yeridir, hə? Bəs tutar, bəs tutar. Olmaz, başqa cür olmalıdır, gəlib anikdatlar, ha, axırda da gülür hələ. Gülür! Bə, nədə? Burada şən məllim danışır, bozarırsan, aqsaqqal düşürsən, əh, sən əlindən bir dənə qəbir daşın üstündə nə səməni qalır, nə konfet qalır, nə cür qalır, əh, hamısını daşıyıb aparırsan. Kim? Yıxmırsan, əh, bizim o qaza buradasan. Şər atmayım üstümə maşenliklər, mən heç nəyə əldə imirəm, gül, mül, nəyimə lazımdır gül, mən ucə neçə vaxtdır, bəlkə də bir aydan çoxdur, qızla zadla görüşmürəm, neynirəm gülü, sənə bağışlayacam, gül çələngi gedir, ə, mən gülü görən kimi tanıyam, ə, hansı güldür? Bütün qəbristanlığın gülünü yığıb çələng edib yolluyursan, atəyəyə. Nəyiniyim, nəyiniyim, şov biznesdən mən dostam, şov biznesdə çoxlu dostlarım var, gül göndərirəm, jest eləyirəm, ad günlərinə gedirəm, onlar gəlir, pisliyə eləmirəm ki, güldü də, gül göndərmək olmaz, xoşum gəlir, göndərirəm. Nəyisə, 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 aqsaqqal, səni qoyduq ki, daş sexinə, sən orada, hə, sən nədə, başqa fəlakət var burda. Gəlim, gedim, elə bildim mən nəsə, buyur, buyur. Səni qoyduq daş sexinə ki, sən orada işləyəsən. Özün də dedin ki, mən o vaxt universitetdə bunu oxumuşam da, yəni bilirəm, daş sexini nətər nağayırmaq lazımdır, daşları nətər yonmaq lazımdır. Mən deyəcəm. Əcək, işlə gözünə demişsən. Niyə klient gəlif mənə deməlidir ki, fəlakət orada hərifləri səhv yazır başdaşların üstündə? Niyə sən Şıxlarov Samiri götürüb yazmışsan Şıxlarova Samirə Tofiq qızı? Niyə? Mən yazmışam. Həsən yazmışsan, niyə? Hə, onu bilirsən niyə? O kreativ ideya idi də. Şəmi, bu Samirin qohumları gəlib ağlayıb eləyirdi axı, Samir ölüb axı. Bunlar ağlayıb eləyəndə resmi ilə başını qaldırır, görür Samiri yerinə Samirə yazılıb. Resmi gülmək tutur da, çirkin adamı gülmək tutur da. Elə bil ki, mən abava yaradıram da, belə çox abava yaradıram. Bizdə ağıl yoxdur ki, o işi bu şəhə sağlar. Hə, şirin, sən də orada bax, sən kimi mızıldama. Hə, o boyda yücüxananı vermişik sənə ki, işlədəsən, bir pul qazanasan. O nə hərəkətdə yığmısan zaman uşaqları, qızları, sadə 20 manatdan sağ adından verirsən. Ola, yücüxananı yoxsa sağ ola. Ay, Şəmi, mən neyini, ölən yoxdur axı, ölən yoxdur. Mən indi oranı sağ ola, pardon edirəm, özələ. Harbonun da xodunu belədən isti. Hələ ürəyizə tutsunlar oradan ora. Hə. Ha, bu kişi söyləndi. Siz məni də oyun çağırırdı gəlçim. Tutsan. Yaxşı, bəsdir, düzəlir. Bilir. Bəli, Rabiz müəllim. Bəli. Hə, elə biz burdayıq. Şəmi ilə elə hə, o yeri seçirik sizə. Gəlin, gəlin, gözləyirik. Oldu, oldu.
Ay, Şəmi. Bu stadionda çox qışqıran kişi yoxdur, səsi çıxmış. Hə, o gəlir yerə baxmaq ha. Oy, qulaqsı bağlayır. Gəlir, jirnikli, ay, eşidirsinizmi? Hərə gedir öz yerinə. Öz yerinizi tutursunuz. Biz o dediyimiz klient var idi ha, pullu klient. Ha, biz ondan gəlirik indi. Ha, qəbristanlığa. Şey də mən sizdən artıq.